başlayırıq gözəl pozitiv musiqi sədalar altında. Sabahınız xeyir olsun, gününüz, ovqatınız elə bizim kimi olsun. Həftənin ilk günüdür, ilk günündə görüşünüzə gəlmişik, gəlmişik ki, pünhan könlünüzə işıq saçaq deyə, gülək, əylənək. Hə, əzlərimiz, sabah-sabah artıq hər birimiz bilirik ki, bu dekabr ayının son günlərini yaşayırıq və inanıram ki, 2025-ci il bizə düşərli, uğurlu olacaq. Buna hər birimiz ümidlə bu anı gözləyirik, inşallah deyirəm. Hə, bizim əsgərlərimiz var, hər gün mənə SMS yazırlar sosial şəbəkələrdə. Allah hər birinizi qorusun, sağ-salamat evinizə, ailənizə, doğmalarınıza dönəsin və mən də efir vasitəsilə hər birinə gün aydın deyən, gözünüz aydın olsun deyən inşallah deyirəm. Təbii ki, mənə bir ana kimi sizə hər zaman dualar edirəm. Bəzən də hər bir duanın bir icabəti var deyirlər. Hər gün, hər yeni gün yeni bir başlanğıcdır və yeni bir başlanğıcın gözəl alınması isə əlbəttə ki, özümüzdən asılı. Bugün hər şey gözəldir, əhvalımız yüksəkdir, şükür edək, şükür ki, varıq, həyatdayıq, doğmalarımızı görürük. Hər birimizə xoş günlər arzu edirəm. Evinizdə ruzi bərəkət bol olsun, canınız sağlam olsun. Bəzən çoxlarımız var ki, şükür etməyi bacarmırıq. Məsəl üçün, evi yoxdur, kirayədə qalır, amma hər birimiz ümidlə düşünməliyik ki, nə zamansa evimiz olacaq. Bəzən maşını olmayan insanlar var ki, deyirlər ki, kəşf mənim bir maşınım olardı, amma maşının yoxdursa ayaqlarım var. Buna da şükür etməlisən. Bəli, hər açılan sabahımıza şükür edək. Şükür ki, varıq, şükür ki, həyatdayıq, şükür ki, doğmalarımızı sağ-salamat görürük. Bəli, şükranlı, xoş müjdəli, nazlı sabahda bir daha xoş gördük hər birinizi. Qonaqlı qaralıyıq hər zaman olduğu kimi yeni il ərəfəsində olduğumuz üçün bir gözəl xanımımız var, Zeynəb xanımımızla bərabər olacaq. Onun əl işlərini hər birimiz baxacaq. Bax, mən nəyə sevinirəm? Bugün bizim az yaşlı qızlarımız vaxtlarını sosial şəbəkədə deyil, amma gözəl əl işlərinə sərf edirlər və bu özü bir istedaddır. Mən istərdim ki, Zeynəb balamız gəlsin studiyamıza, Şirin qızımız. Xoş gəlib, sabahın xeyir olsun Zeynəb qızım. Gəl, bir sən maç eləyim. Çox gözəl. Bir salamla bizi izləyənləri, səhər-səhər. Aha. Salam. Necəsən, Zeynəb? Yaxşıyam, sizəcəsən. Mikrofon yaxın tuta. İlk dəfə efirdəsən? Yox, ikinci dəfədə. İkinci dəfədə, hə, lap yaxşı. Bax, bugün Zeynəb balamız bizim üçün bu yeni lərəfəsində əl işlərini təqdim edəcək. Öncə bu əl işlərimiz gördük, studiyamızı bəzəmirsən. Çox gözəl, təşəkkür edirəm. Necə oldu səndə maraq yarandı? Mən 7 ildir məşğulam. 7 ildir? A, nə gözəl. Biraz yaxın tutaq mikrofonu. 7 ildir məşğulam, yəni uşaqdan həvəsim var. İndi işləyirəm. Özün haradasa oxuyursan, yoxsa? Peşə məktəbi oxuyuram, məktəb bitirmişəm. Hə, bitirmişsən. Aferin sənə. Və ailənizdə varmı, məsələn, bax, bu əl işlərinə məşğul, yoxsa səndə özündə maraq yaran? Yox, özümdə maraq yaran. Nə gözəl, nə gözəl. Çox şad oldum, çox sevindim. Onda sən hazırla, yavaş-yavaş, özə yeni ilə rəfəsini, bir yeni ilə uyğun qəşək görümünə hazırlayacaqsan və bizim təbii ki, musiqili qonağımız var. Deyir, dodaqdan dodağa qonan quş kimi, budaqdan budağa qonar nəğmələr. Nəğməsiz günümüz olmasın, çox sevdiyim, dəyərli ifaçımız, gənc müğənnimizi Cavidi dəvət edirəm. Cavid, gəl, sabah xeyir olsun. Yağışa baxmasa da yenə də sabah-sabah bizimlədir. Gözlərim yorulmayır yolunu gözləməkdən, bu dilim usanmayır adını söyləməkdən. Gözlərim yorulmayır yolunu gözləməkdən, bu dilim usanmayır adını söyləməkdən. Sevirsənsə az eyləmə, sev doyunca naz eyləmə, qəlbindəki könüllər yıxıb viran eyləmə. Sevirsənsə az eyləmə, sev doyunca naz eyləmə, qəlbindəki könüllər yıxıb viran eyləmə. O qara gözlərinin qəmzəsi yandırdı məni, o bal dodaqlarının bu səsi yandırdı məni. O qara gözlərinin qəmzəsi yandırdı məni, o bal dodaqlarının bu səsi yandırdı məni. Thank you.
adətdir qəlblər sındırma, boş söz atıb ürək bulandırma. Dedikodu eləyir yadlar, belə getsə ürəyim patlar. Axıllığından çıxa qoy gözlər, bezdirir məni yatmaca sözlər. Aşıqı yardan eləmək olmaz, sevən kəs sevəndən ayrı qalmaz. Tutar məni, o bilər mən bilərəm, ya da bərk tutar məni, o bilər mən bilərəm, yar istər atar məni, o bilər mən bilərəm, ya da bərk tutar məni, o bilər mən bilərəm. Saçlarını daramağa qoyarsam mı? Haraylasam bülbül kimi sən çiynimə qonarsam mı? Hər küləkdən hünər olmaz saçlarını daramağa. Sən o bülbüldən deyilsən, uçub qonasam bu dağa. Göz yaşım tək axardım mən sənin o gül yanağına. Dağ döşündə bulaq olub öpəydim bal dodağına. Göz yaşım tək axardım mən sənin o gül yanağına. Dağ döşündə bulaq olub öpəydim bal dodağına. Dolanım başına dolanım, dolanım başına dolanım başına dolanım, dolanım başına dolanım, dolanım ey dolanım, dolanım başına dolanım, dolanım başına dolanım, dolanım başına dolanım. Xeyr, sabahınız xeyir olsun. Salamlayıram sizləri. Azərbaycan xalqını salamlayıram efir vasitəsilə. Sabahınız xeyirli olsun. Biz də belə bir mahnı söyləyib yuxudan ayıltmağa çalışdıq da indi. Yatanları oyatdıq səhər-səhər. Nə gözəl, nə gözəl. Pozitiv bir ifa ilə. Necəsiz, yaxşısınızmı inşallah? Biz yaxşıyıq. Siz necəsiz? Yaxşı. Yeni il ərəfəsindəyik. Əhvalımız da gözəldir. Burada mı əyləşim? İnanıram ki, bu il hər birimizə düşərli olacaq. İnşallah. Əsas da əqrəblərə. Kimə? Əqrəblərə. Hə, əqrəbsiz də. Yox, məncə elə hamıya düşəcək, bütün bürcülərə düşəcək. Oturub gözləyirəm ki, əqrəblərə düşərlil olsun. Hə, ilan ilidir də, səhv etmirəm sən. Və hörməti tamaşaçılar, bir daha sabahınız xeyir olsun, gününüz aydın olsun, əhvalınız bizim kimi olsun. Əlbəttə ki, bugün də hər zamanki kimi qonaqlı qaralıyıq. Studiyamıza çox dəyərli qonaqlarımız var ki, hal-hazırda SMS-lərimiz var. Mən istərdim ki, SMS-ləri birazdan səsləndirəcəm. Narahat olmayın, siz yazın. Amma studiyamıza dəvət etdiyimiz qonaqlarımız var ki, onları istəyirəm ki, siz də tanıyasınız. Düzdür, tanıyanlar tanıyır, amma sizin də tanımağınız vacibdir. Çünki çox dəyərli bir insanlardır. Bugün, deməli, Afaq Cahangirli informatika müəllimi Yaşam Koçu bugün bizimlə də olacaq və çox sevdiyim Əfsanə xanım gələcək. Gəlin, hər ikiniz, sizə ayırmayayım dostlar. Buyurun, gəlin, mikrofonu hər ikinizə. Sabahınız xeyir olsun, xoş gəlmişsiniz. Hər zamanki kimi belə gözəl. Buyurun, sabahınız xeyir olsun, xoş gəlmişsiniz. Sabahınız xeyir olsun,
Üzümüzü tutaq bir kameramanlara. Aha. Necəsiz? Mikrofonu yaxın tutaq. Aha. Eb yoxdur, bilirik ki, yolda siz desin mikrofonu söndürdünüz bir təzədən. Deyir, bacı, təzədən başlayaq. Siz də, hə, söndürmüşsünüz. Buyurun. Aha. Salamlayaq. Salam, hər kəsi salamlayıram. Sabahınız xeyir olsun deyirəm. Hər kəsə xoş gəlmişsiniz deyirəm. Nə gözəl, siz də elə xoş gəlmişsiniz. Buyurun, Əsənə xanım. Sabahınız xeyirli, uğurlu olsun. Hı-hı. İnşallah gözəl bir proqram olar. Necəsiz? Yaxşı olasınız. Hər şey gözəldir. Hər şey əladır, mükəmməldir. Hər kəsin həftəsi, yeni həftəsi uğurlu gəlsin. Nə gözəl. Amin deyək. Buyurun, əyləşin bu gözəl studiyamızda. Zeynəb balamızla görürsüz, yeni il ərəfəsində olduğumuz üçün deməli, əl işləri ilə bugün, hə, buyurun, əyləşin. Əl işlərini təqdim edəcək və mən çox sevinirəm ki, bugün bizim gözəl balamız, qızlarımız, yəni vaxtlarını, asudə vaxtlarını boşa keçirmirlər. Öz işlərini, əl işlərini bizim milyonlarla insanlarımıza təqdim edirlər və mən inanıram ki, birazdan hər birimiz üçün çox maraqlı olacaq. Hə, qızlar? Yaxşısınız? Yaxşı. Görürəm, yox, yaxşısınız. Elə həmişə yaxşı olmağınızı arzu edirəm. Deməli, hələ efir başlamamışdan bizə o qədər SMS-lər yazıblar tamaşaçılarımız. Mən onu demək istədim ki, əzlərimiz saat 9-da bizim efirimiz başlayır. Amma yenə də siz yazın. Doğum günü olanları təbrik edirəm. Birazdan yazın hamınızın SMS-inizi bir-bir səsləndirəcəm. Əsas odur ki, xoş günlərimiz bol olsun. Sevgisiz həyat nəyə bənziyir? Hə? Buyur, Əhsanə xanım. Sevgi dolu xanımsınız da, deyirəm, birinci elə sualımızı siz cavablandırın. Əslində, sevgi deyəndə bunu sadəcə insanlar əks cinsin nümayəndəsini düşünürlər ki, ya kişinin qadına sevgisi, ya qadının kişiyə sevgisi. Bu belə deyil. İnsanın həyata baxışı, insanın həyatı sevməsi, ilk öncə özünü sevməsi, özünə hörmət etməsi və qarşısındakı insanların, təbii ki, dəyərli insanların sevgi dolu görməsi. Həyatda sevgisiz yaşamaq mümkün deyil. İnsanın qəlbi, ruhu nə qədər sevgi dolu olarsa, bir o qədər ömrü həm uzun olar, həm də maraqlı firavan olar. Nə gözəl. Cavid bəy nə deyir? Cavid mən buyurun. Siz necə düşünürsünüz? Ümumiyyətlə, sevgisiz həyat nəyə bənziyir? Hər kəsin fikri bizə maraqlıdır. Sevgisiz həyat? Təsəvvür eləyə bilmirəm də. Yəni, sevgisiz insan nəyə bənziyə bilər? Necə bir şey ola bilər? Çöldə gəzib dolaşan heyvanın belə nəyəsə bir sevgisi var. Aha. Bütün belə sahibinə sevgisi var, ona yemək verir, qulluq edir deyə, düzdür mü? İnsanın da bir sevgisi olmasa yaşaya bilməz təbii ki. Vətənə, anaya, atıya, valideynlərə, işinə, sənətinə, yəni... Cavid kimi sevir? Kimi sevirəm? Yoldaşım. Nə gözəl. Allah can sağlıq etsin. Sağ olun. Allah həmişə xoşbəxt eləsin. Həmişə bir olasınız. Aha, ikinci də işi ver. İkinci də işi ver. Aha, nə gözəl. İnsan işinin aşığı olanda daha uğurlu olur da. Əlbəttə, sevdiyin işlə məşğul olanda həm sevə-sevə iş görürsən, həm gəlir də qazananda yaxşı qazanırsan, bezmirsən, yorulmursan. Düzdür. Yorulsan da... Xoş olur da o yorğunluq. Əlbəttə. Xoş təsir bağışlayır, çox gözəl. Təşəkkür edirəm fikirlərinizə görə. Xanım, buyurun sizin fikrinizi alaq. Sevgi mənim üçün də bir xanım kimi. Yəni, Əfsanə xanımın dediyini vurğulayıram. Yəni, sevgi tək kişi ilə qadın arasında olan münasibətdə deyil. Hər bir işdə, yəni ki, məsələn, biz anayıq, işdə işçiyik, hər yəni, münasibətdə hər şeyə sevgi ilə başlamaq lazımdır. Mən də dəstəkləyirəm. Həqiqətən, içində sevgi olan insanları çox sevirəm. Yəni, sevgi əsasən ailədən gələn bir şeydir. Yəni, biz yəni, ailədə sevgi görürüksə, onu da başqasını daha rahat ötürə bilirik. Hər kəsi sevgi ilə böyüməyi, nə bilim, övladlar, analara da vurğulamaq istəyirəm ki, övladlarına sevgi ötürə bilsinlər. Və çox gözəl vurğuladınız burada. Dəstəkləyirəm, bəli, çünki mən, yəni, yenə də deyirəm, Əfsanə xanım da gözəl anadır. Bilirəm, üç övladı var. Mən özümdə, yəni ki, sevgimin çoxalmağın bəlkə səbəbkarı övladlarımdır. Bax, bizə bir sual verin. Çünki hər ikiniz, deməli, işgüzar xanımlarsınız. Xanımlar üçün də çox çətin olur. Evladın tərbiyəsində, məktəbə getməkdir, yeməkdir, paltarlarının yoyulmasıdır. Yəni, bunlar vaxt tələb edir. Necə çatdırırsınız bunların hamısını bir arada? Həm tədbirlərdə olursunuz, həm yəni, evdə ailəni idarə etmək bir o qədər asan deyil. Amma mənim üçün maraqlıdır. Mən həmişə öz evlatlarımı
ailə işimi, ev işlərini önə saldığım üçün ona görə bax efirdə 10 dəqiqə gecikmişəm. Məktəbə uşaqları qoyduq. Mənim nə qədər işim olur olsun, evin düzənini düzənə qoymasam mən getmərəm. İlk öncə evlatlarım, ailə, sonra işim. Bax mən çox maraqlı. Amma hamısını belə düzənli şəkildə. Mən sizinlə razıyam. Çünki planı edəndə heç bir problem olmur da. Bax mənim üçün maraqlıdır. Ailədə yük ən çox kişinin üzərində olur, yoxsa xanımın? Yox, xanımın üzərində. Kişilər sadəcə qazanır. Amma qalan bütün yük ananın məsuliyyətindədir. Evin idarəsi, uşaqların məktəbi, tərbiyəsi. Ata hər dəfə məktəbdə gedib otura bilmir, danışa bilmir. İclaslarına. İclaslarda belə tək-tək getsə də o yəni balansı qoruyub saxlayırıq ki, müəllimənə sırf ana ünsiyyətdə olsun. Ataların da getməyə vacibdir məktəbə, amma bu təməlli şəkildə olmur, bu anaların üzərinə düşür. Ən çox bu həyatda, belə deyərdim, yük qadının çiyinlərindədir. Hər bir məsuliyyət. Doğru. Bu fikrinizə hörmətlə yanaşıram. Görək, Cavid bəy nə deyir? Xanımların üzərində olur Cavid bəy, yoxsa bəylərin? Əlbəttə xanımların. Sağ olsun, əhsən. Kişi nədir? Kişi getdi bir dəfə, səhər getdi, bir axşam qayıtdı. Ay, sağ ol. Evin səhərdən axşama kimi evin yükü döyür. Operatorumuz deyir, yox. Hə, Mahirin yükü çox ağırdır. O, yəqin uşaqlara özü baxır. Həm evə baxır, həm ailəyə baxır, uşağa baxır. Yükü ağırdır. Yə, əlbəttə qadın üzərinə düşür. Onda öhdəsindən. Heç inanmıram ki, kişilər öhdəsindən gəlir. Bax, belə bir sualım var. Bəzən ev olur. Ev işləridir. Ha. Uşaqdır, tərbiyəsidir. O çox vaxtı bəylərimiz də kömək edir də xanımlar. O köməksə, o nədir ki, elə belə şeydir. Onun kişinin öhdəsinə bıraxsan, kişi onu əll eləyəməz yəni. Qadınlar nə qədər incə məxluq olsa da, o işdən, o qədər işin öhdəsindən gələ bilən, yəni qadın gələ bilər. Kişili iş deyil o iş, kişinin ki, ancaq ağırdır. Bravo, bir alqışlar. Bizim tərəfimizə də çıxan var imiş. Düzün deyil, danışmaq lazımdır. Mən birinci dəfə deyişdirəm, amma çox vaxtı, məsələn, evlatlarımızda hər hansı bir tərbiyəsində problem olanda, bəylərimiz deyir ki, sənin verdiyin tərbiyədir də, amma yaxşı olanda deyir, görsən, mənim oğlumdur, mənim verdiyim tərbiyədir. Yəni, bəzən belə bir insident. O yazılmamış qanundur da, olmalıdır da. Bəli. O deyən də bilir ki, o prosa deyir yəni. Sadəcə deyil, əslində elə deyil. Atalıq hissi olaraq, bir kişi olaraq onu istərsəniz deməlisən ki, özünü hiss eləyəsən ki, mən atayam, mən kişiyəm. Yəni. Onu deməsən hiss eləyəmirsən. Çox gözəl. Gəlin bu arada bir SMS-lərə nəzər salaq, sonra suallarımızı cavablandıracaq. İlahi, nə qədər yazmışsınız. Salam sabahınız xeyir olsun. Mingəçevirdən qonaqlarınızı salamlayırıq. Bugün unudulmaz Gənclər Birliyinin dəyərli üzvü, 3 saylı tam orta məktəbin sevimli müəlliməsi olan Azadə xanımı ad günüdür. Təbrik edirik. Hüseyin balasının xoş günlərini görsün. Biz də təbrik edirik. Azadə xanımı uzun ömür can sağlığı arzu edirəm. Salam, gününüz aydın olsun. Xuramma xanım, sizi hər gün izləyirik. Zaqatala'dan yazıram. Qonaqlarınıza salamlar. Günel xanım yazıb. Çox sağ olun, minnətdaram. Sabahınız xeyir olsun. Zaqatalya Aqromlu salamlar. Necə? Zaqatalya deyirəm, Aqromlu salamlar. Niyə? Elə sonra deyirəm. Yaxşı. Salam, Xuramma xanım, balaca peşəsini sevən Zeynəb balamız və gələn digər qonaqlarımız Oğuz rayonunun Padar kəndindən Məşuqə xanım salamlayır. Musiqili bu sabah sizi. Çox yaraşı Xuramma xanım, çox istərdim ki, deməli, digər sözləri sonra oxuyaram özüm üçün, mənə aid olduğuna görə hamısını oxumuram. Cahangirin 55 yaşı olur, xahiş edirəm, təbrik edəsiniz. Ağdamın Tofiqi kəndinə təbrik edirəm Cahangiri 55 yaş münasibəti ilə uzun ömür can sağlığı arzu edirəm. Sabahınız xeyir olsun, sizi Cəlabat rayonu Günəşli kəndindən izləyirik. Bugünün mənim nəvələrimin ad günüdür. Bugün nəvəm Melisanın 7 yaşı, ayın 11-i isə Səid nəvəmin 10 yaşı olur. Dədəsi Yaşar, nənəsi Zərifə, atası Fərid, anası və bibiləri təbrik edir. Xahiş edirəm, səsləndirin, təbrikə qoşulum. Təbrik edirəm nəvələrinizi ürəkdən, can sağlığı. Nəvələr deyirlər, yaman şirin olur. Allah hər birini qorusun, xətabaladan hifz eləsin. Hə, Əfsanə xanımı salamlayıram. Çox gözəl xanımlar dəvət etmişsiniz. Cavidə salamlar. Qəbələnin Uldaş kəndindən daimi tamaşaçın siz və qonaqlar salamlayıram. Cavid bəyə təşəkkür edirəm. Gözəl ifaya görə məni keçmişə qaytardı. Tez-tez təşəkkürlər. Dəvət edin Cavid bəyə, onu sevirəm. Çox sağ olun, minnətdaram. Hə, bu SMS-i də oxuyum, sonra söhbətimizdən.
Deyirəm ki, Zaqatalada salam dedim, digər tamaşaçımız deyir ki, əleykümə salam, onu çox sevirik, söyləyin, xahiş edirəm, Zaqataladan yazıram, minnətdaram, hətta şəklimizdə çəkib göndərirlər. Qaynanam çox sevir sizi, nə gözəl, nədənsə məni qaynanalar çox sevir, bilmirəm bu nə sirdir, amma mən də sizi sevirəm. Allah bütün qaynanaları, qaynataları saxlasın, evdə böyük varsa, inanın o evdə bərəkət də var, bin də var. Bir gün biri gəlir, deməli, ibadət etməyə, deyilər ki, haradadır qiblə, bir ağbıçəyi göstərir, deyir, bax, mənim qibləm oradadır. Demək ki, evdə ağbıçəyi varsa, böyük varsa o evdə, bərəkət də var, xoşbəxtlik də var, sevgi də var, sevinç də var. Allah qaynanaları qorusun, qaynataları qorusun, hər birinə can sağlığı arz edirəm. Buyurun, gözəl xanım, sizlə davam edək. Bax, bəzən hər birimizin həyat məktəbindən aldığımız bir dərs var. Varmı elə bir həyat məktəbindən aldığımız dərs ki, bugün, məsələn, həmin o anları yaşayanda kaşq edirsiniz. Olur da hər bir insanda. Elə bir insan yoxdur ki, deməsin. Bəli, sizin bu sualınız biraz... Belə deyək də, yəni təcrübədən keçmiş bir xanım kimi, yəni öz yaşıma görə, bəli, çox təcrübələrdən keçmişəm, bəli, dərs olduğum, desəm ki, çox şeylər olub. Yəni, hətta mən, yəni ki, bəzən mənə öz yaşımı vermirlər, amma həqiqətən düşüncəm, yəni yaşımdan böyüdü həyat təcrübəm. Bəli, çox olub, kaşkilər olmasa, insan səhvlər eləməsə, yəni biz səhvlər eləməsək, bugün bu yerə gəlib çıxmarıq da, yəni. Səhv eləməliyik ki, öyrənməliyik. Yəni, əsəfdən bir nəticə çıxardır. Bəli, bəli. Ən gözəl təcrübədir də, yəni bu bizim üçün. Mən həmişə belə bir şey deyirəm, təşəkkür edirəm ki, deyirəm ki, elə bir insanlara ki, onlar o, yəni neçə il bundan öncə bu səhvləri bizə qarşı eləməsəydi, bugün biz ayaq üstə dura bilməzdik. Yəni bu məqsədlərimizə bəli-bəli mən həqiqətən xoşum gəldi. Yəni mən bir həm də yaşam koçuyam. Mən həyata ümumiyyətlə yəni bəli, pozitiv baxıram hər şeyə. Mən həmişə deyirəm ki, ətrafında olan insanlara əgər məsələn nəsə bir şey əşya yəni belə bir nümunə göstərə bilərəm ki, nəsə bir düşüb bir əşya yerə düşüb sınırsa, biz onu mən onu fikirləşmirəm ki, ay bu niyə sındı? Biz mən onu itələyib yoluma davam edirəm. Bütün qadınlarımıza da bunu deyirəm. Əgər yəni yıxıldınsa qalxmalısan. Bax, çox gözəl yəni, bir söz dediniz. Yaşam koçu olduğunuza görə də. Mənim üçün, bax, nə maraqlıdır. İndi söz gəlmişkən deyim. Bəzən evdə elə əşyalar var ki, o bizdən enerjini alır. Bilirsiniz də yəqin ki, onu. Bəli. Bax, evimizdə, indi də yeni il ərəfəsidir. Necə bir əşyalardan istifadə edək ki, bizim evimizdə olan enerjini almasın? Məsələn, elə adam vardı, gəlin belə elətdi, deyir, evə gedəndə elə bir ki, halım çönür, yorğunlaşıram. Demək ki, evdə hansısa bir əşya ola bilər ki, enerjimizi alsın. Mən, yəni, xanım olduğuma görə, yəni evdə olan xanımlara, ümumiyyətlə, yəni əşyaların arada sırada, əgər yeniləyə bilmirlərsə, əgər imkanı yoxdursa, yəni... Təzəsini ala bilmirlərsə. Onu əşyaların yerini dəyişdirmədilər. Məsələn, mən özüm elə evdə, yəni bunu həyata keçirdirəm, elə bir əşyadır ki, onu hər dəfə mən dəyişə bilmərəm. Özümüz bilir də fransızlar kimi. Hər yeni ildə biz köhnə əşyaları... Bizim o qədər imkanımız olmadı, dəyişiklik edir yalnız. Amma mən ən gözəl mənə evdə pozitivlik verən dipçəkdə güllərdir, yəni. Aynə gözəl. Həqiqətən, mən onlara yəni baxanda, yəni onların yəni, məşğul olanda həqiqətən həyat eşqim artır. Güldanda gül qoya bilərik ki, həqiqətən stolun üstündə o da gözəl bir enerji təbii verir. Təbii olsun, yoxsa süni? Təbii, təbii. Yəni çox ki, insanlar var, evdə süni güllər saxlayırlar. Mən, o? Yəni süni olan heç bir şeyə, için insanlar qarışıq, yəni... Süni insanlarda çox gözəl tanıyırsınız. Bəli, çox da hiss eləyirəm. Yəni, Əfsanə xanımı ona görə çox sevirəm ki, səmimi bir xanımdır. Əfsanə xanım bəli var, yüzündədir. Bəli, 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 elə insanları çox sevirəm. Çünki onlar həqiqətən onlardan, yəni ki, müsbət enerji alıram. Ətrafımıza ümumiyyətlə əşyalardan başlayıb dəyişə bilirik deyiz. İnsanlar da elə yığmalıyıq ki, həyat, yəni ki, əgər bir insanla biz hardasa bir kollektivdə, məclisdə o əyləşiriksə, biz onunla görüşdən gələndən sonra olur da həyatımızda elə bir insanlar. Özümüzü belə ağır hiss eləyirik, sanki heç nə yaramırmış kimi hiss eləyirik. Hə, mən onda sıra, dərhal dərk eləyirəm ki, belə bir insanı ortamımdan çıxartmalıyam. Bax, məsələn, olur da elə insanlar var ki, səhər-səhər yuxudan oyanırlar, neqativ enerjini ötürürlər. Necə dəf etmək olar enerjini? Mən səhər ümumiyyətlə deyirəm ki, bütün qadınlara deyərdim ki, səhər duran kimi, yəni qarşısında yəni, hər bir evdə güzgü var. Yəni birincisi güzgünü hər gün səhər çağı təmizləməliyik, silməliyik. Çünki nə bütün su ilə yoxsa? Mən onu deyərdim ki, məsləhət görərdim ki, alma sirkəsi ilə silsinlər, təbii olan, yəni həqiqətən
yəni meyvədən çəkilmiş olsun. Ümumiyyətlə güzgüyə baxarkən nə bişirim yox yerinə. Mən bu gün özümü necə çok görürəm? Güzel. Onu fikirləşəndə həqiqətən də qadın gözəlləşir. Hə, düzdür, bəzən yəni biz həftə içə onu düşünə bilmirik. Mən dərhal anayam. Bu gün hansı yeməyi səhər etsin? Bəli, elə də olur, olur. Aha. Amma bəzən onu da eləməli ki, cüzgüyə baxa-baxa gözəl düşünməliyəm. Mən məndə radio var evdə, yəni yəni köhnədən qalan nostalji deyək belə. Aha. Mən yəni telefonda da musiqiyə qulaq asa bilərəm, amma mən radionu yandırıb qulaq asıram. Doğru. Yəni o mənə yəni yaxşı təəssürat bağışlayır. Yəni o mənim musiqi mənim əhvalımı, hətta yəni biraz da belə rəqs edirəm. Yəni yaxşı, onu yəni bütün insanlar onu eləməlidir. İnanın ki, həkimə də getsək, həkim birinci baxır ki, bizim psixologiyamız necədir, ruhumuzu Aysa. Birinci. Hər şey insanın ruhundan İdarə başlayır. İdarə edən ruhdur da. Bəli, mən sizdən çox razıyam, çünki bunu həyat təcrübəmdə görmüşəm. Bəzən əhvalım gözəl olsa da, ruhumda bir balaca inciklik olanda ürəyimdə çox danışıram. Niyə belə oldu, niyə belə oldu? Və bu da əlbəttə ki, özümüzü yüklüyürük bundan belə, eləmi? Düzdür, insan bəzən... Bu necə eləyək ki, ürəyimizdə çox danışmayaq? Əgər olur biz insanıq da, hamının problemlərimiz var. Yəni heç kim deyə bilməz ki, yəni problemsiz həyat yoxdur. Yəni problemlərimizi də sevməliyik. Həqiqətən sevməsək onları dəf edə bilməyəcək. Yəni mən bəzən problem çox olanda, əgər görürəm ki, bəzi insanlar deyir ki, yağış yağdı, amma mən yağışın üstümə yağmasını da sevirəm. Yağış yağanda içimdə bir huzur sanki olur. Mən yağışda, yəni ən azından buna ödəniş lazım deyil də, bəzi insanlar evdən çıxmağı belə hər şeyi maddiyyata bağlayır da. Yəni biz yağışda çıxıb havada gəzib, məsələn payızda yağışın dərindən bir nəfəs alırsan, təmiz havanı duyuruq, ona şükür etməliyik. İnsan həqiqətən yuxudan qalxsın, günümüzə şükür edəndə, heç insan onu beynində dilinə gətirib deyəndə beyninə otuzdurmalıdır ki, mən şükür eləyirəm, şükür edirəm bu günə ki, mən varam, bu təbiəti görə bilirəm, duya bilirəm. Həqiqətən beynimiz dərk eləyəndən sonra ruhumuz da dəyişir. Sanki problemi əgər evdədirsə evdə qoyuruq, həyətə yaxud parka, indi kimin ətrafında necə rahatdırsa, gəzişirik. Həqiqətən mühiti dəyişməliyik. Əgər bir yerdə biz əsəbləşiriksə, otağı dəyişməliyik. Məsələn, ayaq oturduğumuz yerimizə əsəbləşmişiksə, ayaq üstə durmalıyıq. Həqiqətən, məsələn, bu otaqda nəsə bir problem üzləşibsə, nəsə biz orada, nə bilim, bərkdən danışırıq, bir-birimizə xoşa gəlməz, nəsə təsirə, hə, onda, məsələn, otağı dəyişir, havamızı dəyişməliyik, özümüzü sakitləşdirməliyik. Həqiqətən, yəni beynimizdə heç nə yoxdur, bu da keçər. Həqiqətən, beynimizə onu çatdırmalıyıq ki, bu da keçəcək. Həyatda heç bir şey əbədi deyil. Yəni, hər şey... Tanışdığıma şad oldum, bu bizim ilk görüşümüzdür, amma istəyirəm ki, mütəmadi olaraq bizim proqramımızda olsun. Çünki enerji ilə, mənim ümumiyyətlə enerji marağım çoxdur. Bilirik ki, iki enerji var, negativ və pozitiv enerji. Və gün ərzində biz pozitiv köklənmək üçün birinci bizim ruhumuz gərək sağlam olsun. Ruhumuzu kimsə sındırmasın, ruhumuzu incitməsinlər. Hətta ən pis şey ruhun inciməsidir. Bəli. Yəni, ruh incidirsə, həyat eşqi belə ölür. Hətta alimlər araşdırıblar ki, xəstəxanada yatan xəstələrin əksəriyyətinin ruhu incidilənlər, qəlbi qırılan insanlar. Belə baxanda normalda ultrasəs müayinəsi edirlər, kardioqramaya gedirlər, psixoloq sual cavab edir. Baxır ki, bunda elə bir durum yoxdur. Yalnız bunun ruhunu sındırıblar ki, bu özünə qapanıb, xəstəliyi axtarır. Və bəzi elə insanlar var ki, məsələn, efirdə bir həkim danışır, həkim xəstəlikdən danışır. Deyir, bax, o mənim xəstəliyimdən danışır. Bir az keçir, məsələn, ürək xəstəliyindən danışır. Deyir, o mənim, məsələn, onkoloji xəstə bu məndən danışır. Demək ki, insan özü özünə o xəstəliyi çağırır sanki. Düzdür. Bəzən sözü də kəsirəm. Məsələn, psixoloqlar deyir ki, bizim yanımıza gələn xəstələr, həqiqi xəstələrin xəstə elədiyi xəstələr gəlir bizim yanımıza. Həqiqətən, bəzən sağlam, yəni psixologiyaya məxsus olan insanlar gedir, psixoloqa müraciət edir. Çünki bəzən biz elə bir insanlarla ortamda oluruq ki, həqiqətən onlar bizim psixologiyamızı zədələyir. Ay, həqiqətən də. Amma həqiqətən onlarda problem olduğu üçün psixoloqa müraciət eləmirlər. Çünki qorxurlar özlərində olanı, görəcəklər, qarşılaşacaqlar. Amma bizi kimi sağlam adamlar özümüzü yaxşılaşdırmaq üçün, düşüncəmizi gözəlləşdirmək üçün müraciət eləyirik. Çox gözəl. Bəzən bizim, məsələn, bir insanın üzünə baxıb gülüşümüz var, təbəssümümüz var. Məndə var belə bir xarakter. Baxıram ki, o belə bir üzümə elə baxır ki, sanki üzündə bir zəhirmar var. Amma sən o üzə belə gülürsən də, artıq mən ona neqativ enerji alıram. Ona görə də o cür insanlara baxmaq lazım deyil. Yəni,
gülən insan. Tamamilə inanclara inandığınız üçün, enerjilərə inandığınız üçün qarşınızdakı insandan özünüzü asılı vəziyyətə salırsınız. Mənim qarşımda kim olur olsun, onun mənə. Yaxşılıq düzdür, insana ruh verir, amma onun pisliyi məni ruhdan salmır. Siz o inanclara inandığınız üçün, şuuraltı özünüzə o sualı, sorğunu yeritdiyiniz üçün, bəli, siz onun təsir altına düşə bilərsiniz. Əslində qalsa, enerjilə biz danışırıqsa, mən səndən negativ enerji alırdım. Məsələn, sizdən yox, həmin o insan. Bir dəfə proqrama bir qonaq gəlmişdi və baxdım ki, o çox narahatdır. Mən artıq ondan o narahat olduğunu hiss etdim, mənə enerji gəlmirdi, negativ enerji gəldi və mən darıxırdım, sanki istəyirdim ki, reklamlara vaxtı keçdim, mən soruşum ki, sənə nə olur? Sonra dedi ki, bəs özümü çox pis hiss edirəm, yəni reklamdan sonra onu yola saldıq, getdi evinə. Demək ki, o negativ enerjini mən aldım, çünki o bədən dili var, insan enerjini müsbət ötürür, müsbəti alır, amma negativ alanda artıq insan özünü yaxşı hiss etmir, amma biz səhər-səhər pozitivdən danışırıq, əhvalımız gözəldir, təbii ki, siz də çox sağ olun ki, bizə, bax, bugünkü proqramda gözəl məlumatlar verir. Biz siz hər bir insanın, yəni, xarakterini əks etdirən bir mövsüm var. Mən üçün maraqlıdır. Sizin xarakterinizi əks etdirən mövsüm hansı mövsümdür? Hər biriniz maraqlıdır, deyin. Buyurun. Yəni, xarakteri çılğın insansası hansı? Hədə, məsələn, mən yaz fəslini sevirəm. Mən zamana görə dəyişirəm. Qarşımdakı insanın xarakterinə görə dəyişirəm. Mənə sərgilədiyi əməllərinə görə dəyişə bilirəm. Fəsillər də elədir. Yaz başqa, yay başqa, hər fəslin öz gözəlliyi var. Hər fəslin öz gözəlliyi var. Mən də zamanına görə, insanına görə, mövzuya görə xarakterimi dəyişə bilərəm. Hətta belə, dəyişə bilirsən xarakterini. Keçən verilişdə də bunu dedim, mən pis olan insandan heç vaxt yaxşı danışmıram. Çünki o məni başa düşməyəcək. Doğrudur. Çünki ona öz dilində danışmaq lazımdır. Hər kəsə öz dilində danışmaq lazımdır. Təbii ki, öz dilində danışdıqca o səni daha çox anlayacaq və tanıyacaq ki, o kimdir. Çox gözəl. Bəs Cavid necə düşünür? Cavid, xarakterinizə əks etdirən mövsüm hansı mövsümdür? Mən soyuq sevmirəm. Qışda canım ağrıyır. Özümdən asıl deyil, yəni, ixtiyarıdır, qeyri-ixtiyarıdır. Yayda özümü daha cümrə hiss etdiyim üçün, ona görə, əslində, bin səfərdə işitirəm bu fəsirli söhbətin o xarakteri, amma əgər siz elə sual versə, mən yayı seçirəm. Hə, yox da, olur bəzən insanın xarakterini əks etdirən mövsüm olur. Yaz, payız, qış, bir dənə yayda yaxşı oluram isə. Qalan üç fəsil yorğun, əzgin o belə. İndi bugün nəsə belə cümrə alıb. Nə gözəl. Gecədə 2-3 saat yığıyadım. Hə, enerji almışsınız da, yəqin. Təbiətlə vəhdədə olduğumuz üçün. Kimi almışam enerji? Hə, havadan. Yox, havadan, havalı hava o deyil. Onda yəqin xanımlarımızdan. Kimdən almaq deyil. Elə biz enerjini hər kimdən almalıyıq. Söhbət insanlardan enerji almaqdan getmir. Həyatda biz yaşadığımız üçün, özünün varlığı üçün, ətrafındakı insanın sağlığı üçün şükür ediriksə, bu artıq bizim üçün bir enerji deməkdir. Yəni, hökmən kimsə mənim üzümə güləcək, mənə nə yaxşılıq eləyəcək, mənim bu günüm xoş keçəcək. Xeyr, bunu biz özümüz yaratmalıyıq. Yəni, o enerjini biz özümüzdə yaratsaq, fərq etmir qarşımızdakı insanın. Yəni, mənə fərq etmir enerjisi necədir, həqiqətən. Siz də yəqin bu ortam, buyurun, sabah xeyirli, uğurlu gəlib, ona görə də ruhunuz yaxşı olub. Çünki Kurama xanımın, belə deyək də, siması həmişə keçən verişdə də demişəm, işıqlıdır, nurludur, ağda sizə çox yaraşır, həqiqətən. Çox sağ olun, Sarinadan görmüşəm bugün. O qədər qalındır, deyirəm, mən bu qədər qalın giymirdim. Amma ağ olmasına baxmayaraq çox gözəldir. Bəli, qəşək. Təşəkkür edirəm, minnətdarım. Buyurun, xanım, sizin fikrinizi alaq, siz də maraqlısınız. Mən də belə düşünürəm ki, bütün fəsillər gözəldir, həqiqətən hər fəslin öz gözəlliyi olduğu kimi. Amma mən payızı seçirəm, nədənsə payızı daha çox sevirəm. Mən üçün payız elə bil ki, bir əsərdir. Ağacıların yaxşı. Yağışın yağması, yəni mənə huzur verir. Həqiqətən sevirəm, yəni emosional insan olduğumdan da bilmirəm, amma ən çox payızı sevirəm. Yəni, dərk eləyirəm ki, yəni əminliklə deyə bilərəm ki, çox sevirəm payız. Yəni, sevdiyim fəsillərdən biridir. Çox gözəl, hər fəslin öz gözəlliyi var, amma bəzən də təbiətlə vəhdədə olduğumuz üçün hava dəyişəndə orqanizmimizə də bir çox dəyişikliklər baş verir. Məsələn, payız fəslində çox insanlar var, depresiya düşürlər. Bəli. Amma yaz fəslində artıq təbiət oyanıb, insan orqanizmi oyanır, o qanlı qaynayan vaxt deyilər. Düzdür. Amma başqa bir baxırsan həyatın gözəlliklərinə. Nə gözəl. Zəhmət olmasa, Əfsanə xanım, mikrofonu ötürək bu gözəl qızımıza. Nə hazırlayır orada? Bir bizə göstər, təqdim elə qızım. Göstərim. Aha, göstər, başlanğıcdır. Nədir o elə-belə? Hə? Yox. Şaxta baba? Bəli.
Qarada mı? Hə. Aha. Hə, danış görüm qızım. Bu güllərimi düzəltmisən, hazırlamısan. Satışa və gedirmi yoxsa? Özün üçün? Mən ancaq toxuyub satmışam. Belə də nə bilim, bəlkə də fikrimdən çıxıb eləmişəmsə də. Aha. Düzəltmişəmsə hər şey. Çox gözəl. Bax, yaşın az olsa da əl işlərin çox gözəl. Bax, burada muncuqla əl işim var. Bu, insanın gözünün nurunu aparır, amma bu, vaxt itkisi gedir, amma çox gözəl bir əsər yaratmışsan orada. Nədir o əsərin adı? O, Nizami Gəncəvlinin Leyli və Məcun əsərindəndir. Yer tutmuşam beynəlxalq düşdüyü xəbər üzrə. Aha. Orada da birinci yer tutmuşum. Nə gözəl, təbrik edirəm sənə. Uğurların bol olsun qızım. Mən çox sevinirəm ki, bax, belə gözəl, bacarıqlı bizim gənc qızımız var. İndi bizim üçün nə hazırlayacaqsan, hazırla. Bax, burada Şaxta baba da hazırlamışsan. Biz uşaqlıqdan çox sevirdik babamızı. Çox gözəl, bax, adi bir çöpdən hazırlayıb. Amma gör, necə səliqəli hazırlayıb. Çox bəyəndim qızım. Hə, hazırla. Mən isə Cavitdən gözəl bir ifa işitmək istəyirəm. Buyur, Cavit. Oxuyun. Ürəyin nə istəyir? Qurban müəllim nə versin? Buyur, gözəl ifamızla davam edək. Sensiz bu sabah, yine sensiz bu gece, yine sensiz bir gün, ah buna dözüm necə. Heç olan ümidlərim, heç olan xəyallarım, məni də bu çeynir, günü gündən beləcə. Yine sensiz bu sabah, yine sensiz bu gecə, yine sensiz bir gün, ah buna dözüm necə. Heç olan ümidlərim, heç olan xəyallarım, məni də bu çeynir, günü gündən beləcə. Demişdi getmərəm, nə oldu getdi ama, demişdi etmərəm, dediyini yetdi ama. Maraqlı film kimi, gözəl film kimi, bəlkə bitməməliydi, bu da son bitdi ama. Demişdi getmərəm, nə oldu getdi ama, demişdi etmərəm, dediyini yetdi ama. Maraqlı film kimi, gözəl film kimi, bəlkə bitməməliydi, bu da son bitdi ama. Sənsiz yaşadan, səni mənsiz yaşadan, neçə xoş günlərimi alıb çıxıb aradan. Görəsən kimdir o, görəsən nədir o, yoxsa ki bəxtimizi belə yazmış yaradan. Mən sənsiz yaşadan, səni mənsiz yaşadan, neçə xoş günlərimi alıb çıxıb aradan. Görəsən kimdir o, görəsən nədir o, yoxsa ki bəxtimizi belə yazmış yaradan. Demişdi getmərəm, nə oldu getdi ama, demişdi etmərəm, dediyini yetdi ama. Maraqlı film kimi, gözəl film kimi, bəlkə bitməməliydi, bu da son bitdi ama. Demişdi getmərəm, nə oldu getdi ama, demişdi etmərəm, dediyini yetdi ama. Maraqlı film kimi, gözəl film kimi, bəlkə bitməməliydi, bu da son bitdi ama.
ayağıma getdi də, hə? Çox gözəl sözləri var. Bu, hə, Baləli dostumuz, meyxanacı Baləli yazıb sözləri. Musiqisi də mənə məxsusdur. Çox gözəl. Bax, Cavid... Yaxınlarda sözü də kəsirəm, üzr istəyirəm. TikTok sosial şəbəkəsində qarşıma çıxır, uşaqlar da, dost danışlar da atır da. Ki, baxıram, bunun musiqisin, deməli, hardasa bir 5%, 10% ilə dəyişiblər. Təzə aranjmanda da sözdən saxlayıblar. Baxıram ki, musiqisin yazıblar başqa. Aha, oğurayıblar. Oğurayıb, oxuyurlar rahat. Nə gözəl. Hə, TikTokda da rahat. Sevilir, partlayıb. Bəs axı müəllif hüquqları var ki, orada məsələn mahnını saxlayırlar orada. Mən də təzə bilmişəm. Hə, bilmirdin, deyir o vaxta. İndi tapşırıq vermişəm mütləq şəkildə o. Əslində, adam istəmir də bir şey eləsin. Heç olmasa, yəni, baxırsan ki, bunun sahibi ölməyib də, yaşayır. Yox, heç olmasa icazə olmaq yaxşı şeydir, halallıq. İnsan beyninin məhsuludur, zəhmət çəkir. Yəni, bax, orada mən də kimlərdənsə oxuduğum mahnılar var. Ən azı icazə alırsınız da. Lab icazə almasam belə, ən azından adın yazıram. Hə, adı yazılmalıdır, müəllifin adı yazılmalıdır. Hətta ona yəni hörmət eləməlisən də. Lab belə oğurra günə, nə olar ki? Musiqidə yəni... Amma yazılmalıdır da. Musiqidə yəni oğursuluq haram salmır. Halalımız. Yox, bəs niyə bir də görsən ki, haralara gedib çıxır ki, halalıq vermirəm, mən mahnımı oğurayıb. Onlar belə... Bəzən olur da, belə hadisələrlə rastlaşırıq. Bu musiqçilərdə, bu sənətçilərdə var o xəstəlikdir. Yəni, sən Allah eləməsən, sabah öldün, getdin yerdə, yıxıldın, öldün. Sənin o musiqin kimə lazımdır, hansı formada lazımdır, kim gəlib onun arxasında dayanacaq sənin adından, bir şey ki, sən yoxsan ortada. Düzdür, hə. Mahnı da musiqidir. Malın mülkün olur, deyərəm ki, hə, bu sənin malın mülkün, bu sənin malın mülkün, salimdir. Bu, yəni... Nəzər olaraqdır da, başa sala bilirəm, nə demək? Bəli, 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 məsələ başa. Onu Hindistandan bir də gəlib oğurlaya bilər. Durub deyəsiz ki, Hindistana yığasız ki, bəs. Yox, çox vaxtı da insanlar var ki, mənim mahnımı oğuradı, mənim sözlərimi oğuradı, dəyiş, bir bəndin dəyişdi, oxudu. Biz necə son zamanlar, məsələn, ifaçılarda var ki, mahnı oxuyur, deyir, özüm bəstələmişəm, sözlər də özümdür, mahnı da özümdür. Bir dənə aranjman qalıb, bəlkə də birazdan onu da deyəcəklər. Klipini də özüm çəkmişəm. Aysa, klipi də özüm çəkmişəm, rejissor da özüməm. Montajı. Onda bu rejissorlar nə üçündür, bəstəkarlar nə üçündür, yazarlar nə üçündür? Biz necədir, mən sual verirəm. Sual verirəm, musiqi təhsilin varmı? Musiqi nəzəriyyəni bilirsənmi? Salfeciyanın məlumatın varmı? Deyir, yox, musiqi təhsili olmayan. Necə, olur ev bu Allah vergisi bambaşqa bir şeydir, amma əgər sən canlı efirdə reynə doğumun yerini bilmirsənsə, oxuyarkən, ifa edərkən, necə müxtəlif? Yox, salfeciyo başqa mövzudur. Yəni, salfeciyo, siz nə demək istəyəm? Salfeciyo, siz nədir? Məsələn, mən salfeciyo bilmirəm, çünki mən konservatoriyaya bitirmək, amma musiqi təhsilini necə almışam? Məsələn, salfeciyo, siz nədir? Məsələn, siz o konsertlər falan olur, ha? Notlarla qoyurlar, siz ona baxırsınız, tamam, işləyirsiniz, notlar olur qarşımızda. Bu salfeciyodur, sırf həmin o yazılan tutaq ki, işarə, not. Onu da bilməsən, necə yaza bilərsən? Ona ehtiyac yoxdur ki. Onu sadəcə o, yəni ən yüksək səviyyədə o işləyirlər, konservatoriyalarda müəllimlər dərs deyir. Yəni onlardan istifadə olunur, o orada yəni bizim, mən düzü toy oxumuram, toylarda istifadə olunmur. Bizim səhnələrimizə istifadə olunmur, amma notdur, bütün muğamlardır, hamısını bilirəm, notlardır. Fərdə, yoxsa da hazırlıq? Mən hə, əlbəttə hə. Sizə demişəm. Təsiriniz var da. Sizə demişəm, hə. Yəni, fərdə olaraq öyrənmişəm. Yəni, başqa variant yox idi, onu eləməlisən sən. Musiqçi məcburdur, öhdəsini düşən eləməlidir, ən azından. Salfeciyonu, yəni, 100 musiqçidən biri bilə bilməz, yəni, salfeciyonu. Təşəkkür edirəm. Bir tək zəhmət olmasa. Hə, indi isə reklamları keçirik. Reklamdan sonra buradayıq. Diqqətiniz bizdə olsun. Həzlərimiz, proqramımız davam edir. Bir daha sabahınız xeyir olsun. Həftənin ilk günüdür və inanıram ki, günə gözəl başlayırıq. Həftə boyu da günümüz gözəl olacaq əhval ruhiyyədə. Tamaşaçımız SMS yazıb. Salam, sabahınız xeyir olsun, Xuraman xanım. Mən
Əfsanə xanımı salamlayıram. Əfsanə xanımı çox sevirik. Əfsanə xanım hər kəsə kömək etməyə çalışan, qəlbi, mərhəmət və sevgi dolu bir xanımdır. Yazan isə İlhamə xanımdır. Nə gözəl. Qafiyələr uyğun gəlib. Birazdan şair olacaq xanımız. Çox sağ olun, təşəkkür edirəm sizə. Salam Xuraman xanım. Hər gün izləyirəm, baxıram sizə yazan Qəbələ Uldaş kəndindən yazan Leyla xanımdır. Leyla xanım, çox sağ olun. Bilirsiniz ki, hər birimiz xoş sözü sevirik, xoş sözü sevməyən insan yoxdur. Əlbəttə ki, mən də sizin o yazmış olduğunuz SMS-lərdən enerji alıram. Əlbəttə ki, enerji dolu bizim qonaqlarımız da mən bərabər. Mən də Qəbələyə salam göndərim öz yerlilərimə. Aha, sizin də. Buyur. Salamladıq siz mesajı. Hə, SMS-lə salamladı. Hə, belə salamladınız. Bir tamaşaçımız yazıb silib. Niyə yazıb silirsiniz? Özünüz də bilirsiniz ki, mən o SMS-i siləndə elə bil mənə ağır söz deyirsiniz də. Yəni, mən xoşlamıram. Vaxtımız olanda oxuyuram, incimin. Olmayanda da Cavidi sevirik. Cavidə çox böyük hörmətimiz var. Xahiş edirəm, tez-tez çağırasınız baş üstə. Onsuz da lazım olanda Cavid bizim həmişə yanınızdadır. Sağ olsunlar, təşəkkür edirəm. Gözündə Cavid, bax, enerji dolu SMS-lərimiz var. Melisa xanım, Afsana xanımı salamladı və digər qonaqlarınıza salamlar söylədi. Çox sağ olun, Zeynəb xanım, Zeynəb balamızın əl işinə də təşəkkürlərini bildirdilər. Deməli, tamaşaçımız zəng vurur. Çox xahiş edirəm, zəng vurmuyum. Çünki mən sizi tanımıram, kimsiz, nəçisiz, zəng vurursunuz, mən sizin zənginizi aça bilmərəm. Amma SMS yazın, yazmış olduğunuz SMS-ləri oxuyacam. Əliyə yaxın SMS-imiz var, hamısını da səsləndirə bilmirəm. Afaq xanım görək nə deyir? Afaq xanım, gözəl xanım, enerji dolu xanım. Əlbəttə ki, biz hər birimiz yuxudan oyanarkən enerji dolu olmalıyıq. Çoxları mənə sual verir ki, bu enerjini hardan alsan? Məsələn, yuxudan çətin oyanırıq hər gün səhər-səhər. Mən nə desəm onlara yaxşıdır sizcə? Nə deyirəm onlara? Enerji hardan alır insan? Enerjini mən öz adımdan deyə bilərəm ki, özümdən alıram. Özümdə o qədər enerji var ki, özüm-özümdən enerji alıram. Çünki Əfsanə xanım bayaq dediyi kimi biz gözləməməliyik ki, kimsə bizə enerji versin. Yox, mən sizlə razıyam. Həqiqətən. Mən sizlə razıyam. Amma o baxır, biz yaradıcı insanlar olduğumuz üçün, ümumiyyətlə siz də yaradıcısınız. Əfsanə xanım da, Cavid də, bu gözəl balamız da. Biz necədir, bilmirəm, bəlkə də mənim xarakterimə uyğundur. Ümumiyyətlə yanımda bir qəmli insan olanda özümünküləşdirirəm və mən onun elə bir ki, o ağrısını, acısını özümünkü bilirəm. Ona görə də o məndən asılı olmayan bir haldır. Əgər dostum deyir, sağ ayağını axsırsa, mən sol ayağımla axsıram ki, müvazinətimiz eyni olsun. Belə bir hal. O sizin insani dəyərinizdir, insani keyfiyyətinizdir. O sizin ondan aldığınız enerji deyil. Enerji bir başqa bir şeydir. Hər kəsin halınla yaşayan kəs insan deməkdir. Ona insan deyirlər. Məsələn, bu dünyada adamlar çoxdur. Amma insanlar azdır. İnsan azdır. Ay, sağ olun. Yəni, bir kəsin kədərinə kədərlənib, sevincinə, yəni hər bir halına şərik olmaq insani keyfiyyət deməkdir. Sizin qəlbinizin olmağı deməkdir. Yoxsa elə adamlar çoxdur. Əsas insan olmaq vacibdir. Bax, bəzən, Əfsanə xanım, deməli, efir gedir, tamaşaçı yazır, negativ bir fikir yazır. Məsəl üçün, qonağın niyə belə geyinmişdir və yaxud da ki, indi hər kəsin bir subyektiv fikir var, bilirlər ki, bu WhatsApp-dır. WhatsApp-dan yalnız biz təbriklər üçün yazırıq, xoş sözlər, səhər-səhər insanları negativ yükləmək olmaz. Bəzən proqram bitir, insanlar məsələn zəng vururlar, xoşuma gəlməyən sözlər deyirlər və bu mənim düz enerjimi almır. Sadəcə, mən düşünürəm ki, o insan iç dünyası, əməli gözəl deyil, bəsirətinin gözü gözəl deyil. Çünki hər bir insan, əgər bir insan çirkablığın içindən gözəllik görürsə, demək o insanın imanı gözəldir, əməli gözəldir, bəsirətinin gözü gözəldir ki, gözəl görür. Məsələn, bir xanımla söhbət edirsən, deyirsən, nə gözəldir, kənardan bir deyir, o nəyi gözəldir ki? İnanın ki, bax, belə bir insanlar var və o insanlar, mən düşünürəm ki, o insanlara, o siz deyirsə adam, insan, yəni o cür məxluqlardır ki. Mən bu mövzuya yanaşmaq istəyərdim, buyurun. Özür istəyirəm, sözünüzə kəsirəm. Elə insanlar var ki, məsələn, mən özümə sual verir ki, məsələn, qarşımızdakı insanda mən xoşuma gəlmədi o, belə burası, məsələn, gözü belədir, ya bu insanın qaşı belədir. Mən onu tapa bilmirəm, məndə o problem var, insanda pisi tapa bilmirəm. Məndə də o xarakteri var. Həqiqətən, baxıram ki, bunun gözləri qəşəngdir, yaxı, həmin insan onun haqqında mənfi deyəndən sonra başlayıram yenidən o insanı izləməyə, yenə də görə bilmirəm. Görə bilməm, yəni ki, mən ümumiyyətlə bu, yəni biz onu biz yaratmamışıq. Ola bilər, biz əşyaya deyə bilərik ki, bunu xəttə düz çəkmə.
etməmiş. Amma Hı-hı. insana bizim haqqımız yoxdur. Gözəldir demək. Mən həqiqətən, yəni bu söz, yəni çox işlənmiş söz olsa, insanın həqiqətən ruhu gözəl olmalıdır. Bəli, həqiqətən mən özüm, yəni yenə də deyirəm də, güclü bir qadınam, amma ruhla desəm ki, işləyirəm. Həqiqətən ruha önəm verirəm. Ruhumuz güclü olsa, gözəl olsa, yəni həqiqətən biz o gözəlliyi dərk eləyəcəyik. Çox gözəl. Yəni bu insanın burdakı, yəni içimizdə olan həqiqətən zamanla üzümüzə vurur. Bəs deyə deyirlər ki, buna baxın, yəni, yaşınsa yaşqa, bu əfsanə dəyişmir də. Bu insan yəni, üç uşaq anası, kim ona deyər ki, üç uşaq anası? Bəli, məsələn, əfsanə xanımın gözəlliyinə baxanda o gözəlliyi görə bilirik. Yəni, aha. həqiqətən gözlərinin işi parıldayır. Yəni, ola bilər, əfsanə xanım çılğın ola bilər, əsəbi deyə bilirəm, əfsanə xanım tez reaksiya özündən çıxa bilər. Baxır da harada necə? Amma həqiqətən içdə heç nə qalmır. Məsələn, mən özüm də belə, yəni görünməyimə baxma, yəni həqiqətən, yəni içimdə nə isə bir kin, o bəstəmə bilmərəm. Onu deyirəm ki, qapıdan bayraq götürürəm. Düz eləyir. Çünki o insanın birbaşa qara ciyəni zədələyir. İnanırsınız ki, mən onu tibbi et yanaşmıram, amma ruhən yanaşıram. Həqiqətən də ümumiyyətlə xəstələrimizə yəni, müalicə deyiləndə tibbi cəhətdən o öz yerində həkim müayinə eləyirsə, aha. amma ruhla, mən ruhla işləyirəm. Əgər mən həqiqətən, məsələn, mən bu gün qəşəng bir söz eşitdimsə, cümlə eşitdimsə, mən yəni sevindiyimdən oynaya da bilərəm. Yəni həqiqətən ruhla işləyən insanam. Birinci önəmli. Siz deyirsiniz, məsələn, sizə efirdə mesajlar yazırlar, qonaqlarınızla bağlı zənglər edirlər. Onların kimliyini araşdıranda, yəni baxılır ki, bəlkə də baxsan, bu insan cəmiyyətlə təmasda deyil. Hmm. Bu insan sadəcə, insan demirəm, adam deyirəm, elələrinə yenə də deyirəm, insan demək olmaz, cəmiyyətlə daim əlaqədə olanda, bəli, kontakt bəli. Yarananda, hansısa bir şəhid ailələrinə üst tutanda, hansısa bir, məsələn, elə bir şəxslər var ki, xanımlar, heç diplomu da yoxdur. Amma özünə bir vətəndaş borcu olaraq daim ehtiyaclı ailələrin yanındadır. Belə deyək, fiziki sağlamlığı məhdudiyyətli olan əngəlli görür. İnsanların yanındadır. Bəli. Yəni savab və onlarla kontakt yaradır. Bir də var ki, sən ancaq yeyib yatmaq üçün yaşayırsan. Yəni bir insan ki, yemək üçün yaşayır, evimdə kreslo burada dayansın, pərdəm orada asılsın, onun reklamı üçün yaşayır. Bir də sahəsində, sahəsi çox yəni önəm daşıyır. Sahəsi zəif olan insan bizdən nə başa düşə bilər ki? Yenə də deyirəm, peşə insanın, adamın, insanı belə dəyişmir. Yəni ona görə biz müqayisə etmirik. Sadəcə insan özünü düşünür, evdən işə, işdən evə gəlirsə, o sizə zəng edəcək, o sizə mesaj da yazacaq, hətta qonaqlarınızın yaxşı pis olduğunu analiz edəcək və bir sual çıxır ortaya. Sən kimsən? Bu illər ərzində 30-35 yaşın varmı, bilmirəm neçə yaşları varsa, nə etmisən? Bəli, bir ortaya qoyaq görək, cəmiyyətimizə yararlı. Nə etmisən axı? Pislikdən başqa bir şeylər bacara bilməyən insanlar təbii ki, sizə də zəng edəcək, mənə də zəng edəcək, qeyrisinə də zəng. Bu bizi heç də ruhdan salmır, daha da pozitiv oluruq. Təbii ki, qarşınızdakı insanı tanıyırsınızsa, kənardan edilən zənglərdir, mesajlardır, təbii ki, o sizdə və digərdə bir mənfi təsir yaratmayacaq. O paxıl insanlardır, sözümü onunla yekunlaşdırım. Bir uğurlu insanın cəmiyyətdə artdığını, önə qarşıya addımlarını iri-iri atdığını gördüyündə bir paxıllıq yaranır axı, özü elə deyil, özü bir əmələ sahib deyil, pislikdən başqa bir yaxşı əməli yoxdur. Və o insanın güya cəmiyyətdə, belə deyək, nüfuzdan salmaq istəyir. Amma hər kəsin pəncərəsi var və o pəncərədən baxanda o insanlar da bizi də görə bilirlər. Bax, sizdən çox razıyam, amma əslində qalsa bugün istər aparıcı olsun, istər müğənni olsun, istər iş xanımı olsun. Yəni, hər bir insanı, o yersiz gəlib yerini narahat edən insanlar çoxdur. Amma biz əgər xalq sevirsə, xalqın hörmətini qazanmışıqsa, ifamızla, işgüzarlığımızla, xanımlığımızla, inanın ki, Allah ucaldanı heç kim yuxa bilməz. Mütləq şəkildə elədir. Həmişə işlətdiyim və sevdiyim sözdür. Ona görə kənardan o sənin yerində olmaq istəyən o qədər insanlar var. İnanın mənə, o qədər, kaş mən də onun kimi danışa bilərdim, danışıq qabiliyyətim olardı, fikrimi tam ifadə edə bilərdim. O qədər insanlar var. Əsas odur ki, biz öz işimizdə, təbii ki, öz bir insanın geyimi səhifəsində paylaşdığı storylərdən bilinmək olur ki, bu insanın kimdir? Biz necədir? Bir insan anadısa,
bir insan anadırsa, təbii ki, öz danışığına, öz qabiliyyətinə diqqət etməlidir. Hər bir kəs ana adını daşıya bilər. O dırnaq arası analar ki var, evladını düşünməyən analar var. Məsələn, biz bugünləri sosialdayıq, mediadayıq. Təbii ki, biz hansısa bir tədbirlərdə, bir efirdə bir qol qaldıra bilərik. Bunu, yəni, yaşla bağlı, maşallah, nə olub ki bizə? Yəni, elə paxıl insanlar var ki, anadılar, yaşı belə, başı yox, belə. Yox, bax, yəni, mən onlar razı deyiləm. Ay, sağ olun. Yəni, onlar düşüncədən kasad insanlardır. Hmm. Onlar bu dünyada nə isə istəyib, həyata keçirə bilməyən, düşüncədə kəm olan bax, insanlar. Əfsanə xanım, var ya, elə bir görüntülər var ki, sosial şəbəkədə, indi istər, bugün bizim bəylərimiz, onlar lazım deyil. Yəni, açıq-saçıq geyimləri ilə, danışıq qabiliyyətləri yoxdur, oynayırlar, dayanmadan oynayırlar. Bilsin necə, bəzən baxıram, hərdən o biraz səhətimdə problem olanda, deyirəm ki, ilahi, səndə olan o enerji məndə olardı bu an. Yəni, boş-boş saatlarla o sosial şəbəkədə baxırsan ki, oynayanlar, şeir deyənlər, mahnı oxuyanlar, yəni, lazımsızdılar onlar. O, siz deyir, sizə insana bəzən utancaqlıq gətirir, bəzən xanımlığına utanırsan ki, bu sosial şəbəkə onun üçün deyil ki, sosial şəbəkə xəbərlərini paylaş, əgər aparcısan proqramlarına paylaş, müğənnisən ifalarından paylaş. Yəni, bu daha gözəl, daha insana xoş təsir bağışır. Nəyin ki, sənin orada boş-boş danışıqlan. Hətta qeyri-etik sözləri belə paylaşanlar, qeyri-etik mesajlar yazanlar. Bunlar sənin kimliyini. Bəzən mən şahid olmuşam. Xoşuma gəlm. Deyirəm ki, hamının yəni, ailəsi də var. Ailəsini çox istəyirlər də. Mən həmişə deyirəm ki, ailə nə qədər müqəddəratını qorursa, bir o qədər xoşbəxt olar. Bütün ailələri xoşbəxt görmək istəyən bir insanam. Amma bəzən baxırsan ki, məsələn, ömür gün yoldaşlığımı bilmirəm, istədiyimi bilmirəm, ya kimisə ailəsi də bilmirəm, videolar paylaşırlar, şəkillər paylaşırlar. Yəni, bu təbii ki, bir xanım olaraq xoş gəlmir heç kimə. Amma siz dediyiniz fikirə istinadən deyirəm ki, yəni hər bir insan biraz qapalı olsa daha yaxşı. Bugün gənclərimiz, məsələn, hara getdilər, paylaşırlar, yemək yedilər, paylaşırlar. Yəni, bu nəyə lazımdır? Biz necə, bəlkə birinin yoxudur, o baxır o sosial şəbəkədə, məsələn, deyir, mən də kaş bu yeməkdən yərim. Yəni, insanın göz haqqı mən var. Mən elə insanlar görmüşəm. Yəni, Allah hamd olsun, mən qurban kəsəndə və yaxud ailəmizdə kimsə qurban kəsəndə bunu mən göstəriş üçün paylaşmamışam. Paylaşmışam ki, sizlər də bunu belə edin. O başqa bir şeydir. Heç bir, yəni onu demək istəyirəm, heç bir... Yəni, qohuma mən o ətdən yəni, verməmişim ki, onlar ala bilir. Amma elə adamlar görürəm ki, bizim arxamızca danışanlar. Qoyunu belə üzr istəyirəm, gətirir masanın üzərinə qoyur, şəklin çəkir, paylaşır. Amma bir kəsə bir tikəsin vermir və danışanda dindən, imandan danışırlar. Yox, o lazım deyil. Əslində, yəni, təbii ki, lazım yaxşılıq yaxşı deyil. Bir şey. Yaxşılıq odur ki, sən qarnın üçün yaşama. Deyir, qonşunu ac olanda sən ona dəstək olursan, kömək olursansa, deməli sənin qarnın Allah tox edəcək. Yoxsa sən öz qarnın üçün, öz ailən üçün yaşayırsansa, bu həyatda doğrudan da sənin bir mövqeyin olmayacaq. Düzdür. Mən sizdən razıyam. Keçək SMS-ə sonra söhbətimizi davam edəcək. Təşəkkür edirəm fikirlərinizə görə. Salam Xuraman xanım, necəsiz? Sizi salamlayıram. Dünya TV-də Əfsanə xanımı salamlayıram. Allah onu qorusun. Onun sayəsində övladım sağlam ömür sürür. Çox gözəl insandır. Allah ondan razı olsun. Bəli, yaxşılıq o qədər gözəl bir hissdir ki, karlar eşidir, körlar görür. Yəni, hər bir insan yaşadığı keşməkeşli ömür yolunda əmələ salih olmalı. Çünki biz nə qədər yaxşılıq etsək, bir o qədər Allah mükafatımızı verəcək. Bəzən düşünürük ki, ömrümüzün yarısı keçib, amma yaxşılıq edək, etməyək. Amma inanın, etmək lazımdır. Sabah yuxudan oyanandan axşama qədər. Çünki hər birimizin daxilində bir mən var və mənə hesabat verir ki, bugün mən neynədim, hansı yaxşılığı gördüm. Bəziləri evdən çıxarkən plan qurur. Bugün kimin problem yaradım, kimə problem yaradım, kimi işdən çıxartmağına kömək edim, hansı planlar. Zəng edim, kimə yəni, mesaj yazdım. Qara-qara fikirlərdənsə, gəlin nə qədər yaxşılıq etsə, inanın, bax, hansısa bir bəla gəlirsə, o yaxşılıq onun qarşısını alır. İnanın buna. Yəni, həyat təcrübəmdən də görmüşəm bunu. Ona görə də kim nə əkir, onu da biçir. Yaxşılıq bir tarladır. Onu əkmək lazımdır. Buyurun, sizin fikrinizi alaq, gözəl xanım. Mən sizinlə tamamilə razıyam. Həqiqətən elə insanlar var ki, həqiqətən pislikdən enerji alan insanlar var, yaxşılıqdan da enerji alan insanlar var. Bu çox gözəl dediniz ki, pislikdən enerji alır. İnsan var ki, sənin ağlamağından belə enerji alır. Həqiqətən, insan var səni əsəbləşdirəndən sonra
daha zövq özünü alır. Rahat hiss eləyir. Amma elə özün göstərmir də. Amma özünü elə bəli, göstər ki, çox amma həqiqətən də onunla da şeytandır. Şeytan yəni, belə əməldən bir, əmələ düşür. Bəli, o insan cildən cildə düşür. Yəni biz şeytanı biz görmürük. Deyirik ki, biz şeytanı hərdən məsələn məndə balacadır uşaqlar deyir ki, mama, şeytan necə olur? Deyirəm ki, şeytan bizim aramızdadır. Yəni biz onu görürük. Məsələn biz elə düşünürük ki, biz şeytanı görmürük. Vallahi elə insanlar var ki, şeytan belə ona təşəkkül edə bilər. Həqiqətən. Yəni bu gün yəni belə insanların sayı deyək ki, çox, yəni çox aşırı dərəcədə çoxalır həqiqətən. Yəni ki, insan baxırsan ki, bu insan neçə il bundan öncə yaxşı idi. Mən bunu yaxşı kimi tanımışam, amma zaman keçəndən sonra nədəndirsə bilmirəm. Dostun düşmən olur, düşmənin dostu yəni, olur. Yəni həqiqətən, yəni insan məsələn insan insanın uğruna sevinmirsə, yəni gözəlliyi görə bilmirsə, adi yəni story paylaşmaqdan deyirsiniz, mən həqiqətən bir gözəl orada yəni ki, story görəndə, ana bala storiesi görəndə, yəni mən gözlərim dolur, yaxşı mənalıdır. Mən ora ürək göndərirəm. Yəni alqış göndərirəm. Hə, keyfiyyətli bir şeyə göndərirəm təbii ki. Amma yaxud o masada yemək dediniz, yəni yediyi yeməkləri reklam eləyən, hə, yəni o insanlar haqqında da onu deyə bilərəm ki, həqiqətən onlar gündə onu eləmirlər. Həqiqətən onların ilk gördüyü şey olduğuna görə çəkib onu paylaşırlar. Həqiqətən normal düşüncəyə sahib olan insanlar elə yediyi, yəni yeməyi gündəmdə paylaşır. Bax, mən çox razı qaldım fikrinizdən. İnsanlar sanki bir selfilizm xəstəliyinə düşüblər. Bu xəstəlikdir də, yəqin bəli, ki. Bu göstərişdir. Yəni ki, mən kiməsə acıq verməyimi göstərişi. O yenə də, mən həmişə deyirəm, düşüncədə cəmləşir. Yenə də biz haradasa maariflənmədə zəifik, haradasa, yəni, nə bilim, buna yenə də deyirəm də, mən deyirəm ki, hərdən bir təhsildə belə bir sistem açalar, həqiqətən. Bizdə, məsələn, indi yəni, psixologiya geniş yaymaya başlayıb, amma başqa Avropa ölkələrində belə deyil də. Həqiqətən də, mən ən çox da qadınlara lazımdır bu. Çünki qadın sütundur, evin sütunudur, ana yox. Mən ümumiyyətlə, hərdən belə deyək də mənə deyirlər ki, siz çox rahat adamsınız. Yəni çox rahatsan, hər şey belə rahat yanaşırsan. Deyirəm ki, elə deyil də, yəni normal yanaşıram. Məsələn, yəni sözü hara gətirib çıxardıram. Yəni hər şeyi belə panika ilə qarşılaya bilmirəm. Yəni məsələn bu əgər olubsa da bu artıq bu hadisə baş verib. Mən oturub onu ağlamaqdansa buna çıxış yolunu axtarıram. Onu qoyuram geridə, qabağa gedirəm. Onun üçün gəlsən böyük ürəyin olar. Bayaq Əfsanə xanım da dedi ki, biz enerjilərdən əgər güc alsaq biz onda oturub evdə heç bütün gün deyərik onun enerjisini. Biz avtobusa minirik, marşrut özür istəyirəm, maşın nəqliyyatdan istifadə edirik, işə gedirik. Elə o qədər 10 nəfərdən biri bizə bəlkə müsbət gəlir, 9-u bizə mənfi enerji. Amma mən mənfiyə arxamı çevirəm, yenə yolumu davam edirəm. Mən elə insanları dəstəkləyirəm. Yoxsa ay mən qapanım özümə, oturum evimdə, ay qalım bir tərəfdəki yox, neqativdir, neqativdir. Yəni biz onlarla mübarizə apardıqca biz güclənməliyik. Yəni dəf eləməliyik. O da görmə ki, biz onu dəf edirik. Yəni o da çəkilib öz kürsüsündə əyləşəcək. Çox gözəl. Əsas odur ki, o dəf etməyi bacarmaq bəli, lazımdır. Bəli, sən də gələk enerjin o qədər yüksək olsun ki, bütün qadınlara deyirəm ki, yəni yıxıldınsa dur qalxmalısan, anayıq biz. Birinci biz anayıq, güclü olmalıyıq. Yəni həqiqətən, yəni xoşbəxtlik də deyəndə mən həmişə deyirəm ki, insanlar sual verir ki, xoşbəxtlik deyəndə biz elə bilirik ki, xoşbəxtlik hər şeyimiz olmaqdır. Amma valla bir övladımızın ürəkdən gülüşü, nə istədiyi illərdə nəsə indi yeni il gəlir də qarşıda. Bizə məsəl üçün deyir ki, məndə də 3 uşaqdır da, ana nə alacaqsan, onun sevdiyi əşyanı ona alanda, o güləndə mən gülürəm. Yəni, mən xoşbəxtəm, yəni deyirəm, mən xoşbəxtəm ki, həqiqətən bir də xoşbəxtlik nədir? Dərk eləməkdir, o sevgi ilə mən qidalanıram. Buradan da mən anama təşəkkür edirəm bu arada, sevgi deyəndə. Nədir baba anadır? Narxanım xanım. Narxanım xanım, nə gözəl adı var. Bəli. Gölçədən deyirsən təsadüfə? Yox, mən Masalıdan, Masalıya, Qızlağac kəndinə, Dilşad müəlliməmə, yəni dil ədəbiyyat müəlliməm olub. Həqiqətən mənim yanı humanitarçı olmağımı. Əhsən çəbul dil ədəbiyyat müəlliminə, dil ötürsən bayaq sana. Bəli, Dilşad müəllimə həmişə mənim mamamın yaxın rəfiqəsi olub, həmişə savadlı qadın olub, yazardı həm də. Dilşad Nüsrət qızı, onu da buradan salamlayıram. Yəni mən o danışanda həqiqətən mən sakitləşirəm. Yəni mən o, yəni onun əlinin altında böyümüş deyək də belə bizim evimizdə həmişə olub. Həmişə də yəni gözəl ifadələri, mənim əsərlərimizi həmişə ondan statlar dinləyərək böyümüşəm. Təşəkkür edirəm. Bir də ki qonşumuz Sara xanıma da buradan salamlarımı göndərirəm. Bilirəm ki əyləşib, başda anam Narxanım xanım olmaqla o sevgi mövzusuna gəldi. Həqiqətən də mən anama təşəkkür edirəm ki deyirəm ki sən bizi elə bir böyütmüsən ki sevgi Sarıdan o qədər bol eləmsən ki, bizim sevgimizə həqiqətən
O, xoşbəxtəm ki, yəni kimdənsə sevgi ummuram mən. Bax, yəni onu arxamda böyük dayaq görürəm. Həqiqətən o enerjini, o heç vaxt yəni mən onun əyilməyini heç vaxt görməmişəm bu həyatda. O mən həmişə ona deyirəm ki, o mənim anam yox, şəxsiyyətimdir. Həqiqətən şəxsiyyət o demək deyil ki, diplomlar olsun, universitetlər bitirsin. Yəni həqiqətən mənim anam mənim üçün şəxsiyyətdir. Əhsən, o gözəl anı ya. Bəli, mən onu Narxanım ana qarşısında baş əyirəm. Narxanım ana, halal olsun. Allah sizin canınızı sağ eləsin. Ömrünüz uzun Amin, olsun. Inşallah. Gözəl ana, əllərinizdən öpürəm. Siz bax bugün fəxrlə öz evladınıza baxırsınız, uğurlarına baxıb sevinirsiniz. Bu ana üçün böyük bir sevincdir, böyük bir xoşbəxtlikdir. Allah bütün analara Çox bu sevinci yaşatsın. Vay o günə ki, evladlarımızdan utanaq. Yəni həmin insan o an məhv olur, məhvumiyyətə düçar olur. Var ikən özünü yox hesab edir. Amma bugün siz evladınıza baxa-baxa sevinirsiniz, fərəhlənirsiniz. Mən inanıram ki, üzünüzün nuru 1-5 artır. Yəni, əgər deyir, ana evladının uğuruna baxırsa, üzünün nuru artır. Yəni, Allah hər birinizə can sağlığı versin. İffətli analarımız, ismətli analarımız, Allah sizi qorusun. Bəzən analar var ki, yemir, yedirdir, geyinmir, amma geyindirir ki, evladı xoşbəxt olsun. Evladı hər zaman hörmətli olsun. Bax, buna görə mən sizə can sağlığı arzu edirəm. Sizi, bax, buradan öpürəm, qucaqlayıram. Allah bütün anaları qorusun. Amin, və həmişə deyirəm ki, ana duası üstümüzdən əskik olmasın. Amin. Bax, bəzən deyirlər ki, gün var əsrə bərabərdir. Cavid, o hansı gündür? Bax, belə bir deyim var. Yəqin ki, pis gün olar da. Hansı gündür o gün? Gün var əsrə bərabərdir. Bəzən belə bir deyim var da, gün var əsrə bərabərdir. Hər insanın həyatında bir çətin günü, çətin dönəmi olur. Kimisi işindən ayrıla bilər. Kimisi yaxını itirə bilər, əzizin doğma birisini itirə bilər. Kimisi, nə bilim, özünün başına bir qəza bəla gələ bilər. Yəqin ki, o gün olar da. Özünüzlə dartıb apara bilə, o qədər ağır yükdür ki, apara biləcəyiniz bir yük varmı? Hara? Harasa da aparırsan, heç kim bilmir o yükü. Yalnız özünüzlə, özünüz bilirsiniz. Elə bir yüküm. Əslində yüklənmək lazım deyil. Əslində dərinliyə getsəm var. Çoxdur, bir deyil, iki deyil. Hətta belə. Bəli. Sadəcə onları dartıb çıxartmaq. Onun üçün oxumaq lazımdır. Əlbəttə. Mahnı istəyir, mahnı oxuyur. Onda bir gəl mahnı oxuyaq. Kefim yaxşıdır, kefimi niçə oxursam. Yüklənmək Apardı saldı məni, bak şey. Buyur, oxuyaq. Gəlsin qurban məlim. Belə dərdim olmaz, görsəm onu bir az Dərdlərimi bölsəm, dərdlərsəm bir az Baxışlar danaşsın, susaram baby yox Xatirələr üçsə seni, onunla gəlsən biraz Sənə fərqi yanım mən, yoxdur onun gözündən Düşsəm ama gözümdən, o yar düşməz Çünki onu sevirəm, dələrimdən keçirəm Bəlkə də səhv edirəm, o yar bilməz Sənə fərqi yanım mən, yoxdur onun gözündən Sənsə giriyə, dönmə daha yeri yox Mənim səndə bilirəm, da artıq yerim yox Nə sənsiz günüm var, nə məni sevən biri var Nə də
ki mənim dərdimi çəkən daha gülmüyor. Mənə fərqi yarım mən, yoxdur onun gözündən. Düşsəm ama gözümdən o yar düşməz. Çünki onu sevirəm, dələrimdən keçirəm. Bəlkə də səhvedirəm, o yar bilməz. Mənə fərqi yarım mən, yoxdur onun gözündən. Düşsəm ama gözümdən o yar düşməz. Çünki onu sevirəm, dələrimdən keçirəm. Bu mahlum ve mümkün değil. Yani bütün günü dinlediğim ifa. Teşekkürler. Sağ olun. Davet ettiğiniz için. Mikrofonu yine söndürsen bak Cavit. Her defa diyelim Cavit söndürme de. Tezden başlayalım. Buyurun eyleşin kızlar. Eyleşin. Yok hele bitmiyor. Devam edelim. Buyurun. Var mı başka mahnımız? Belki ben oturmayayım. Niye? Mənim çevrim çorramsan. Mən? Niyə nədim? İçimdə o qalan sıxıntını aldım, çarptım. Cavid, el-eləmə. El-eləmə. Gəl reklamı ayrıla. Bir dənə reklam de. Gəl, bu dəfə sən de. Dənə, hədi, Mahirə bax, Mahirə. Lamlar. Reklamdan sonra danışarıq. Əzizlərimiz, proqramımızı yavaş-yavaş yekunlaşdırıq. Düzünə sizdən ayrılmaq istəyirəm. Nə burada studiyamızdakı qonaqlarımızdan, nə yaradıcı heyətimizdən, amma bizdən, bizim proqramımızdan dərhal sonra digər proqramımız var ki, faydası var mütləq izləyin. Çünki həmkarım Elnarə xanımı və Hakan bəyin təqdimatında gözəl və maraqlı mövzu ətrafında söhbət olacaq. Amma SMS-lərimiz var. Salam, hər vaxtınız xeyir olsun. Füzuli rayonu böyük. Bəhməli kəndindən Şəhid Talıbov Məhəmmədin anasıyam. Verilişinizdə qonaq olan Əfsanə xanımı salamlayıram. Əfsanə xanım Füzulidə olduğu tədbirdə tanış olmuşuq və oradan çox məmnunam. Hər zaman biz şəhid ailələrinin yanında olur. Allah ona razı olsun. Xahiş edirəm yazdığımı, ürək sözümü efirdə səsləndirəsə. Allah sizdən razı olsun. Əziz anamız, mən sizin əllərinizdən öpürəm, Allah sizi var eləsin, Allah bütün şəhidlərimizə rəhmət eləsin, çünki onlar torpaqlarımız uğrunda canlarını qurban verdilər və heç kimdən, heç nədən qorxmadan, çəkinmədən irəliləyərək bizim torpaqlarımızı aldılar yağı düşmənlərdən. Allah bütün şəhidlərimizə rəhmət eləsin, sizə də can sağlığı arz edirəm, çox sağ olun, əllərinizdən öpürəm və qarşınızda baş əyirəm. Digər SMS-imiz, salam Xuraman xanım, mənəm Qəbələ rayon şəhid Elməhdi Mustafayevin anasıyam, Könül Mustafayeva. Allah sizə can sağ ol versin, Könül xanım. Deməli, yerlimi gördüm, verilişdə Əfsanə xanıma çox sevindim. Allah o xanımdan razı olsun, ürəyi gözəl xanımdır, daim ucalarda olsun. Çox sağ ol, anacan, Allah sizə can sağlığı versin, əllərinizdən öpürəm, gözəl sözlərinizə görəm. Digər SMS-i də oxuyaq və bununla da yekunlaşdıraq. Salam, qonaqlarınızı salamlayıram. Cavidə salamlar. Afaq hanım çox sağ olsun. Tez-tez dəvət etsə sevinərdik. Çox şeyləri öyrəndik yazıb tamaşaçımız. Təbii ki, biz enerjidən danışırıq. Əfsanə xanımı salamlayıram. Əfsanə xanım hər zaman iş dünyada həm də insanları göstərir, dəstək və xeyrxahlıq məni çox təsirləndirir. Əfsanə xanım kimi fədakar və güclü xanımlar başqaları üçün böyük motivasiya mənbəyidir. Təşəkkür edirəm, çox sağ olun. Hər birinə təşəkkür edirəm, şəhid analarımızın əlindən öpürəm, var olsunlar, diqqət edib, yəni belə vaxtlarını sərf edib, bizə baxıb yazdıqlarına görə Allah hər zaman onların canını sağ eləsin, mən də hər zaman onların yanında vətəndaş olaraq borcumdur, bütün problemli insanların hər zaman yanındayam, dəstəyəm. Təşəkkür edirəm, Allah da sizə yar olsun. Deyir, bəzən qazanırıq, bəzən itiririk. Amma bəzən də öyrənirik. Bugün bir çox şeyləri öyrəndik, dedik, güldük, əyləndik və bizə ayrılan vaxtda yavaş-yavaş yekunlaşdırırıq. Amma biz yaradıcı heyətimizlə bərabər, studiyamıza dəvət etdiyimiz qonaqlarımızla həm söhbət olaraq müəyyən suallarımız oldu, ifalarımız oldu və burada bacarıqlı əllər rubrikasında da gözəl xanım Zeynəb balamızın əl işlərini gördük. Mən çox sevinirəm ki, bizim bugün gənclərimiz, yeniyetmələrimiz fəaldılar və işgüzardılar. Asudə vaxtlar
vaxtlarını boşa keçirmirlər, səmərəli işlə məşğuldurlar və mikrofonu ötürə Zeynəb balamızın verilişi yekunlaşdırıb proqramımızı. Zeynəb, çox sağ ol. Bugün bizi nə hazırladınız? Sonda yekun olaraq onu bizə göstərin. Ay, nə gözəl. Ha? Qaradamı. Əl işin mükəmməl. Sənə uğurlar arzu edirəm, qızım. Mütəmadi olaraq görüşəcəyik. Yeni il ərəfəsindəyik. Yeni ilə uyğun da bizim üçün gözəl hədiyələr hazırlayasınız. Biz də təqdim edərik bizi izləyənlər. Təşəkkür edirəm hər birinizə. Çox sağ olun, var olun. Bizimlə idiniz bugün. Sonda isə geyimə görə əzlərimiz Karina mağazamıza təşəkkürümü bildirəm. Çox gözəl geyimlər var. Onu da deyim ki, yəni mövsümlə əlaqədar olaraq ayaqqabılar, çantalar və bugün mənim geyindiyim geyimə görə təşəkkür edirəm Sarina mağazasında çalışan hər kəsə. 50%-dən, 70%-dən, 15%-də belə endirimlər var. Endirim kampaniyası davam edir. Yeni il ərəfəsində olduğu üçün və bu təşəbbüsü irəli sürən rəhbərlərinə təşəkkürümü bildirəm. Odur ki, yolunuzu yalnız xanımlar və bəylər Sarina mağazasından aça bilərsiniz. Çünki ən gözəl geyimlər məhz oradadır. Və enerji dolu gün yaşamaq istəyirsə, həmişə yeni geyimlər məli. Sizin ayrılıram bugünlük. Qismət olsa yenə sabah görüşünüzə gələcəm. Gün aydın deyəcəm. Gününüz aydın olsa, əhvalınız hər zaman bizim kimi yüksək olsun. Görüşmək müdürə siz sağ, biz salamat. Cavidin ifası ilə ayrılaq. Buyur Cavid. Sen yoktun yanımda, yanımda. Tomurcuk oldun sen dalımda, dalımda. Düşündüm de ben en sonunda, sonunda. Hayal edip öptüm seni. Oysa ki sen yoktun yanımda, yanımda. Tomurcuk oldun sen dalımda, dalımda. Düşündüm de ben en sonunda, sonunda. Sen yoktun yanımda.